Son zamanlar sosial şəbəkələrdə də çoxlu müzakirə səbəb olan Elşad Mirinin sonuncu açıqlamalarla bağlı nə deyə bilərsiniz? Deməli, son dövrlərdə, son zamanlarda müzakirəyə səbəb olunan müqəddəsi məsələsi ilə bağlı, yəni Quran-ı Kərim müqəddəs kitab deyil, Quran-ı Kərim insanlar üçün əlçatmaz kitaba çevrildiyinə görə bu müqəddəslik məsələsi aradan qalxmalıdır ki, insanlar üçün əlçatan olsun. Bu mahiyyətdə bir çıxışını istədik. Ümumiyyətlə, bu fikri bildirmək olar ki, müqəddəsliklə əlçatmazlıq məsələsi, yəni bir şey əgər əlçatmursa, insanlar üçün əlçatmaz hala çevrilirsə, bunun müqəddəsliklə heç bir ziddiyyəti yoxdur. Quran-ı Kərim müqəddəs kitabdır. Əvvəla biz bilirik ki, Allah Taalanın Qüddüs adlı bir ismi var. Qüddüs ismi var. Qurani Kərimdə dəfələrlə mələklər "Nüqəddisu ləkə" biz səni pak tuturuq. Müqəddəs bilirik Allah-u Teala barəsində buyururlar. Və Ruhul Qüdüs Qurani Kərimdə Cəbrail-i Əmin, mələk, Allahın elçisi. Mələk Cəbrail barəsində Ruhul Əmin ifadəsi, Ruhul Qudüs deməli ifadəsi işlədilir. Hansı ki Məryəm xanıma nazil olması, ondan sonra Beytül Müqəddəs ifadəsi var. Bunlar hamısı bir kəlimədə birləşir ki, lüğət mənası etibarilə, lüğət anlamı etibarilə müqəddəs bilmək, bir şeyi pak bilmək mənasındadır. Mənəvi baxımdan bir şeyin paklığına dəlalət edir ki, bir şeyi müqəddəs bilsin, onu gəlir mənəvi baxımdan pak ola ki, onu müqəddəs bilək. Və Quran-ı Kərimdə adlarını sadaladığım məsələlərin müqəddəs adla vəsifləndirilməsi bu mahiyyətdədir ki, mənəvi bir şey zati etibarilə mənəvi olaraq pakdırsa, onu müqəddəs tuturlar. Və Quran-ı Kərimdə Allah Taalanın kəlamı olduğuna görə, kəlamullah olduğuna görə Allahın ki Qüddüs ismi var, yəni mənəvi baxımdan pak olan Allah ismi var və bu baxımdan Quran-ı Kərimin müqəddəs bilinməsində heç bir qəbahət yoxdur. Əgər Quran-ı Kərim müqəddəs kitab adlandırılsa, bu ilə Quran-ı Kərimin mahiyyəti ilə üst-üstə düşən məqamlardan biridir. Amma əgər desək ki, əlçatmaz kitaba çevrilib cəmiyyətdə, bu hardasa başa düşüləndir. Amma burada səhv buradadır ki, yanlış buradadır ki, əgər bir kitab əlçatmazdırsa, onun müqəddəsliyini vurmaqla onu əlçatan eləyə bilmərik. Onun həm müqəddəs bilib, həm də əlçatan kitab kimi cəmiyyətə təqdim eləyə bilərik. Məsələn, ənənə kimi belə deyərik də, xalqımızın, dövlətimizin məsələn atributlarından biri bizim konstitusiyamızdır. Dövlət konstitusiyamız var, respublikamızın konstitusiyası var ki, bu bizi üçün həm də müqəddəs hesab olunur. Vətəndaşların hüquqlarını, ana qanunumuzu bəyan edilən konstitusiyamızda həm də bizi üçün müqəddəsdir. Xüsusi günümüz var ki, konstitusiya günü, məsələn, belə deyək də, o da bizi üçün ayrıca bir gün kimi yəni, qeyd olunur. İndi fikir verin, Allah Taalanın kitabı bizi üçün necə dövlətimizin konstitusiyası, Allah Taalanın kitabı da eyni ilə bizim hüquqlarımızı, qanunlarımızı bəyan edən bir kitabdır. Eyni ilə konstitusiya kimi. Necə olur ki, biz dövlətin hüquqlarımızı bəyan edən bir kitaba müqəddəs gözü ilə baxa bilirik, amma Allahın kitabını müqəddəs hesab edə bilmirik. Bunlar ikisi də eyni mahiyyətdə olan bir məsələdir. Belə qeyd edə bilərik. İkinci məsələ biraz şiə inanclı insanların mübahisəsinə səbəb olan məsələ Mehdi gəlməyəcək deyə bir açıqlaması var Elşad Mirinin. Bununla bağlı fikirlərdir. O məsələ də, orada mən izlədim o məsələni, o məsələdə də çox maraqlı bir şey çıxdı orada, qəribə bir şey çıxdı ki, yəni hər bir insanın, əslində bu sözü Elşaddan qabaq da Mustafa İslamoğlunun və bir çox, bir neçə alimlərin, bir neçə ilahiyyatçıların yəni öz danışıqlarında rast gəlinmişdi bu məsələ ki, hər kəs özü Mehdidir, yəni hidayət olunmuşdu, Mehdiyə ehtiyac yoxdur və əgər belə də ifadə işlədir ki, əgər Həzrəti Peyğəmbər barəsində Quranda ayə gəlirsə ki, sən öz sevdiyini hidayət edə
bilməzsən, Allah hidayət edər ayəsini bu sözə gətirib mənim üçün çox qəribə gəldi. Əslində Qurani Kərimi ümumi şəkildə nəzərdən keçirdikdə biz görürük ki, Qurani Kərimdə maraqlı məqamlar var. Deməli, Qurani Kərimdə buyurur ki, Allah müteal hidayət edəndir. Və o ayə ki, Peyğəmbər barəsində nazir ki, sən öz sevdiyini hidayət edə bilməzsən, mənası budur ki, o demək deyil ki, Peyğəmbərin hidayət edən deyil. Elə deyil. Peyğəmbər hidayət edəndir. Sadəcə vasitə səbəbi ilədir. Yəni, hidayət edən Allahdır, Peyğəmbər burada vasitədir. Yəni, Peyğəmbər öz mütləq surətdə, müstəqil surətdə hidayət gücü yoxdur. O hidayətin gücünü, hidayət qüdrətini Allahdan alır. Allahdan alır. Sözümüzə dəlil kimi Qurani Kərimdə məsələn ayə var ki, deməli, kulli qovmin hadin, hər qövmün, hər bir cəmatın, ümmətin hidayət edəni vardır. Hər bir cəmatın hidayət edəni vardır ifadəsi nə deməkdir? Bu o deməkdir ki, hər bir qövm üçün bir hidayət edən gələcəkdir, olacaqdır. İmamı da, İmam Mehdini də biz bu baxımdan anlayırıq, bu surətdə anlayırıq. Və Peyğəmbər barəsində demək ki, yəni o ayəni Peyğəmbər barəsində işlətmək lüzumsuz gəlir. Peyğəmbər, məsələn, başqa Quran ayəsi var ki, Allah mühəti, biz imamlar qərar verdik, yəhdunə bi əmrinə, bizim əmrimizlə hidayət edərlər, Peyğəmbərdən kənar. İmamlar qərar verdik ki, onlar Allahın əmri ilə hidayət edərlər. Bəs bu ayəni hara qoyacaq? Yəni, ümumiyyətlə, bir ayəyə yanaşıldığı zaman, bir ayəni öz iddiasına dəlil gətirdiyi zaman gərək hamısını bir arada cəm eləyə və bu kontekstdə nəzərdən keçirə bu ifadəni işlədə. Bu baxımdan İmam Mehdinin hidayət edən olduğunu Qurani Kərimdə bir çox vəsiflərlə izah eləmək mümkündür və adlarını sadaladığım ayələr də, yəni ifadə elədiyim ayələr də bunların misalındadır. Və İmam Mehdi barəsində ifadələr işlədildi ki, bu qədər ayələr var ki, bu qədər hədislər var. Hədislərdə İbn Qayyim Əl-Cəvziyyədən kitabından bəzi ifadələr işlətdi. Əslində bu geniş bir bəhsdir, geniş bir mövzudur. Əgər iddiasında haqlıdırsa, təkcə yəni İslam alimi İbn Qayyim Əl-Cəvziyyə deyil. Bu barədə xeyli sayda alimlər var və hər biri müxtəlif surətdə dəlillər təqdim ediblər. Bir nəfərin gətirdiyi sözlə, bir nəfərin dediyi iddiayla bu məsələni çürütmək olmaz. Bu məsələni İmam Mehdi boyda nəzəriyyəni, əqidəni çürütmək olmaz. Və İmam Mehdi Əccəlallahu Teala fərəcəhunun adını sırf Mehdinin üzərində, yəni hidayət edilmiş şəxs ifadəsi üzərində izah eləmək də çox gülüncdür. Çünki onun bir çox ləqəbi var ki, o ləqəblər barəsində niyə izah gətirilmir? Məsələn, Əl-Qaim, qiyam edən, hidayət etmişi başqa insanlarla, belə deyək də, izah eləmək mümkün olar. Məsələn, başqası da hidayət olunmuşdur. Məsələn, müxtəlif surət insanlardan ümumi ifadədir də, Mehdi ifadəsi ümumi vəsif kimi hər bir insan üçün istifadə olanlar. Amma Əl-Mehdi deyildiyi zaman, Əlif-Lam ərəb dilində artikldir, müəyyənlik artikldir. Əl-Mehdi deyildiyi zaman bu artıq xüsusi ismə çevrilir ki, bu xüsusi şəxsi nəzərdə tutur. Və bu kimi incəlikləri bilməsi lazım idi bu ifadələri işlədərkən. Bundan başqa da belə ifadə işlədir. Yəni, bir çox ləqəblər var ki, bəs buna niyə izah gətirmir? Məsələn, Sahib-ül Əsr və Zaman İmam Mehdinin ləqəblərindən biridir. Çoxlu sayda ləqəbləri var ki, Əl-Qaimi də ifadə elədi. Bunların hamısı bir-bir öz nəzəriyyəsini ki, ortalığa qoyacaq kitabını orada. Gəli, hamısını bir-bir gətirib və rədd eləməlidir, inkar eləməlidir. Əgər o İslamda yoxdur adından bir iddia ilə çıxış edəcək, gərək bütün bu nəzəriyyələri gözdən keçirdə Şiənin və Sünnünün ki, məktəblər, iki böyük məktəbin İmam Mehdi barəsində fikirlərinin hər birində ortalığa qoyaq, bir-bir incəliyə və çürüdə. Bu da mən inanmıram ki, bu tam mənasıyla bunu başara bilər. Sadəcə müəyyən bir sözləri seçib öz məqsədi ilə istifadə edir.
Sizcə əksər ruhanilərin müsəlmanları birliyə dəvət etdiyi halda Elşad Miri niyə belə məzhəblər arası mübahisəli, qıcıqlandırıcı mövzular daha çox gündəmə gəlir? Bu mövzularda onun marağı nədir sizcə? Ümumiyyətlə bu cür ifadələri istər burada məqsədli şəkildə olsun, istər arxasında məqsəd dursun ya məqsədi olmasın, bu istər-istəməz islamofob, yəni islama zid olan anti-islam qüvvələrin məqsədlərinə xidmət edir. Yəni istər bilərəkdən, istər bilməyərəkdən bu ifadələr anti-islam. Ümumiyyətlə, yeni söz demək olar İslamda islahatçı mövqeydən. O qədər sayda alimlər var ki, islahatçı mövqeydən çıxış ediblər. Sadəcə, məsələn, əgər bu ifadəni məncə, zənnimcə, mən belə düşünürəm, mənim fikrim belədir, mənim nəzərim belədir ifadələrlə ifadə eləsə, o təbirlərlə ifadə eləsə, burada heç bir problem olmaz. Biz bunu qəbul edirik ki, bir alimdir, bir, məsələn, ilahiyyatçıdır və yaxud bir nəzəriyyə sahibidir, kitab sahibidir, düşüncə sahibidir, məsələn, öz düşüncəsində belə ifadə eləyir, bu da bunun üçün, buna aid məsələdir. Əgər bu qəbildən olsa, heç bir qıcıq yaratmaz cəmiyyətdə. Amma sırf İslamda yoxdur adı ilə, bu Quranda yoxdur, bu İslamda yoxdur, bu sonradan uydurulub, uydurulmuş din, bu ifadələri özü bizə istər-istəməz belə bir anlam verir ki, istər-istəməz bizdə belə bir fikir yaradır ki, əvvəla Mustafa İslamoğlunun elə öz müəlliminin sözü ilə belə ifadə eləmək ki, bu Allahdan rol oğurlamaqdır. Allahdan vəzifə oğurlamaqdır. Bu Allaha aid bir məsələdir ki, Allah müta'al qəti surətdə deyə bilər ki, bu İslamda yoxdur. Bu Quranda yoxdur. Bu Allaha aid bir məsələdir ki, bunu bir alim qəti surətdə bu cür ifadə eləsə, istər-istəməz həm cəmiyyətdə qınaq yaradacaq, qıcıq yaradacaq, həm də qəti surətdə ifadə eləmək alimin ədəbindən kənardır. Alimə yaraşmaz, elm əhlinə yaraşmaz bir ifadələrdir. Ona görə mən belə düşünürəm ki, mən belə hesab eləyirəm ki, istər bunun arxasında bir qəsd dursun, istər durmasın. Yəni, mənim bəlli tərəfi deyil bu məsələnin ki, arxasında nə məqsəd durur. Amma istər-istəməz anti-islam qüvvələrə xidmət eləyən bir məsələdir. Yəni, istər-istəməz sən anti-islam qüvvələrin maşasına çevrilirsən və o da rahat şəkildə İslamı bu ifadələrlə, bu məsələlərlə vura bilər. Və belə də cümləmi belə tamamlayım ki, əslində bu məsələ Quranilik iddialarından sonra, kitabilik iddiasından sonra ortaya çıxdı. Bu da bilirsiniz necədir? Uzun müddət anti-islam qüvvələr Quranla mübarizə apardı, bacarmadı. Sonra keçdi sünnə ilə mübarizə apardı. Quranın anlaşılmasında bizə xidmət eləyən Allah Rəsulunun kəlamları ilə başladı mübarizə aparmağa və Quran-ı Kərimi tək silah eləməyə. Və bunun üçün də bir çox tələbələr yetişdirdi və o tələbələrin nəzəriyyələri bu günləri Ərəb dünyasında, Türk dünyasında dolaşmaqdadır. O nəfəs də gəlib çatıb buna. Yenə deyirəm, o məsələnin ki, mənbəyi ki, hardan qıdalanır, bəli, o qəribin. Qəribin anti-islam qüvvələrinə xidmət edən məsələlərdəndir.